Kanal 13 efirində yayımlanan müdafiə xətti verilişində bu dəfə korrupsiya və korrupsioner icra başçılarından bəhs olunub. Hüquqşünas müdafiə xətti təşkilatının həm təsisçisi Rüfət Səfərov bildirib ki, ölkə başçısının son zamanlarda imzaladığı sərəncamlara əsasən bir neçə rayon və şəhərə yeni icra başçılar təyin edilib. Səfərov dövlət başçısının korrupsiya ilə məşğul olan məmurların hər biri haqqında ciddi tədbir görüləcəyini əlavə edib. Lakin prezidentin bu çıxışından bir gün sonra Yevlaxın sabiq icra başçısı həbsdən çıxarılaraq haqqında iltizam qəti imkan tədbiri seçilib. Rüfət Səfərov sözünə davam edərək, sırf Qoca Səmədovun hansı səbəbdən həbsdən azad olunduğunu soruşan Səfərov veriliş vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edib. Ətraflı öz dilindən dinləyək. Dövlət başçısı İlham Əliyev Cəlilabad və Şəmkir rayonlarının deməli həbs edilmiş rəhbərlərinin yerinə yeni kadrlar təyin edərkən ifadə işlətdi ki, əgər bu həddə rüşvət və korrupsiya olmasaydı, dövlət büdcəmiz daha yüksək olardı. Həqiqətən də bu fikirdə ciddilik və doğruluq yükü yüksəkdir. Doğru deyir dövlət başçısı. Dövlət başçısı eyni zamanda göstərdi ki, təmiz işləməyənləri bədbəxt edəcəm. Yəqin ki, bu bədbəxtçiliyin altında həbs və digər məhrumiyyətlər yatır. Amma necə oldusa, aylar öncə böyük şov ilə saxlandılan, günlərlə rəsmi media resurslarında təbliğatı aparılan Yevlax rayon icra hakimiyyətinin sabiq başçısı Qoca Səmədov həbsdən azad edildi. Dövlət başçısının bu çıxışından bir gün sonra. Daha doğrusu barəsində iltizam qəti imkan tədbiri seçildi. İndi əziz dostlar, həm özümüzə, həm də elə bütövlükdə bu hazır ki, ortama mən bir sual verirəm. Sual olunur. Əgər ictimai təhlükəlilik dərəcəsindən bəhs ediriksə, nədən, misal üçün, Qoca Səmədov həbs ilə əlaqədar olmayan qəti imkan tədbirindən layiq bilinməlidir? Amma imişlinin keçmiş başçısı William Hacıyev ya da Biləsavarın sabiq başçısı Mahir Güliyev hələ də həbsdə qalmalıdır. Təbii ki, mən rüfət olaraq bu korrupsionerləri müdafiə etmirəm, amma onun altından xətt çəkirəm ki, hansı hüquqi məntiqlə korrupsionerin, rüşvətxorun biri azadlıqda, digəri isə məhbəsdə saxlanılır. Burada məntiq nədən ibarətdir? Eyni zamanda, əziz izləyicilər, açıq danışacağım. Ayrı-ayrı məmurlar vəzifə səlahiyyətlərindən sui istifadədə, rüşvət, mənimsəmə, vəzifə saxtakarlığı ilə həbs edildikdə, əslində bunu sanki korrupsiyaya qarşı sistemli bərabər siyasət kimi bizim gözümüzə soxur hazır ki, hakimiyyətin hüquqi qolu. Amma burada bir məqsədə uyğunluq, paritet və bərabər münasibətdən ümumiyyətlə bəhs eləmək yuxarıda qeyd elədiyim səbəblərdə və motivlərdə mümkün deyil. Bu gün də o fikirdəyəm ki, insanların, cəmiyyətin gözünə kül üfürmək üçün hazır ki, idarə etmənin zəif düşən klanlarını təmsil edən səlahiyyət sahibləri qandallanır, icra hakimiyyəti başçıları həbs edilir, komitə sədrinin müavinləri, nazirliyin bu və digər yüksək rütbəli şəxsləri ittiham olunur, dörd divara salınır. Amma məsələn, hökumətin daxilində söz sahibi olan qruplaşmanın nümayəndəsi ağrın arxayın surətdə işləyir. Çünki onun belə deyək də, təmsilçisi olduğu klan bu dəqiqə hökumətin daxilində söz sahibidir. İndi buradan mən müdafiə xətti insan haqları təşkilatının həm təsisi Rüfət Səfərov olaraq hakimiyyətə, xüsusilə də onun rəhbəri cənab İlham Əliyevə müraciət edirəm. Əgər korrupsiya və rüşvətə qarşı sizin çıxışlarınızda qeyd olunduğu kimi amansızlıq varsa, təmiz işləyənlərə qarşı, belə deyək də, işləməyənlərə qarşı güzəksiz bir münasibət olacaqsa, təbirinizlə söyləsək, bədbəxt olunacaqlarsa, o zaman nədən vəzifəli şəxslər tərəfindən bu maliyyə xarakterli məlumatların təqdim edilməsi qaydaları var, Rəşid bəy yaxşı bilir. 2005-ci ildən qüvvədədir. Nəyə görə bugün gəlir bəyannaməsi yoxdur? 2005-ci ildən bəri qüvvədə olan qanun və həmin o qanundan irəli olaraq gəlir bəyannaməsi, söhbət vəzifəli şəxslərin gəlir bəyannaməsindən gedir. Nəyə görə bu vaxta qədər, bugünə qədər bu təmin olunmayıbdır? Biləsiniz ki, dostlar, bu barədə biz hüquqşünaslar dəfələrlə mövcud korrupsiya mühitini müzakirə edərkən bunun üzərinə gəlmişik və narahatlığımızı ifadə etmişik ki, əgər həmin bəyannamə cəmiyyətə təqdim edilərsə, normativ hüquqi akt olaraq real bir mexanizmin şahidi olaraqsa
Biz Mərkəzi İcra Hakimiyyəti orqanının rəhbərindən tutmuş ta hökumət və dövlət rəhbərliyinə dək bütün vəzifəli şəxslərin maliyyə durumu barədə məlumat olaraqsa, məlumatlı olaraqsa, bir az burada artıq şəffaf idarə etmədən, məsuliyyətlilikdən, hesabatlıqdan bəhs eləmək olar. Xülasə, rəsmi Azərbaycanın korrupsiya və rüşvətə qarşı ilk növbədə siyasi iradə nümayişi ortada olmalıdır. Lakin təəssüf ki, bu baş vermir. Əvəzində isə şoular, gözəl küm üfürmələr, formal, lakin deklarativ xarakterli münasibətlərin bir şahid oluruq. Mən səmimi söyləyəcəm, barmaq silkələməklə, stolun üstünü döyücləməklə, döyməklə, yumruqları düyünləməklə iş bitmir. Hansısa məmurla yüksək tonla danışmaqla iş bitmir. Vacib odur ki, sadəcə olaraq, qanunun normalarını dönmədən əməl etmək, rəayət etmək. Bunda artıq biz hansısa ciddi nəticələrdən bəhs etmiş olarıq.